Muzey mərkəzində təşkil olunan tədbiri giriş sözü ilə Mədəniyyət Nazirliyinin təsviri və dekorativ sənət sektorunun müdiri Qalib Qasımov açaraq rəssamı yenidən Bakıda sərginin keçirilməsi münasibətilə təbrik edərək, çıxışında onun çoxşaxəli yaradıcılığı haqqında danışdı. Bildirdi ki, təsviri sənət ustası və musiqiçi kimi tanınan Vədud müəzzinin müxtəlif ölkələrdə sərgi və konsertlər keçirilib. İranın ölkəmizdəki səfirliyinin Mədəniyyət Mərkəzinin rəhbəri Əsgər Farisi çıxışında Vədud müəzzinin iki ölkə arasında dostluq ilişkilərinin qurulmasında böyük rol oynadığını diqqətə çatdırıb. O qeyd etdi ki, ölkəmiz arasında mədəni əlaqələr yüksək səviyyədədir və Mədəniyyət Mərkəzi Azərbaycan Rəssamlar İttifaqı ilə yaxından əməkdaşlıq edir. Miniatür sənayə üslubunun geniş yayıldığı İranda dünyaya açıldı. Yəni əslində bəlkə də o bir miniatür rəssam ola bilərdi. Və eyni zamanda müəyyən illərdə təhsilini Türkiyədə davam etdirir. Orada da Avropaya qapı dedilərə çox geniş açıqdır və orada da modern sənətlərə bir göstərə bilərdir. Azərbaycan Rəssamlar İttifaqının katibi, xalq rəssamı Ağali İbrahimov, rəssam Vədud müəzzinin Bakıda sərgilərinin açılmasından, onunla dostluğundan, rəsm və musiqi yaradıcılığından söz açdı və sənətkara uğurlar dilədi. Vədud dəkə rəssamdır, Vədud bəy gözəl bir adam, gözəl müğənnidir. Çünki onun həm müğənnilərə dərsdir, həm rəssamlara dərsdir. Ümumiyyətlə, sənətkar hər tərəflı olur. Leonardo da Vinci bir söz var, deyir ki, rəngarlıq poeziya dansı ki, sən görürsən, poeziya isə rəngarlıq dansı ki, sən işinirsən. Həqiqətən də Vədudun əsərlərində həm poeziya var, həm musiqi var, həm gözəlliyi var. Daha sonra çıxış edən tanınan rəssam və musiqiçi Vədud müəzzin sərginin təşkilində əməyi keçən hər kəsə öz təşəkkürünü bildirdi. Bu gözəl müzeyə, qarşıq, əziz əməkdaşlarımıza, xüsusilə, Beyna xanımlar və Cənnət Bağlı Şişata qrupu bütün əməkdaşlarına öz dərin minnətdarlığımı bildirirəm. Xüsusilə mənim gözümün işığı, mənim deyə bilən bir mənəli atam. Yusuf müəllimə ki, buradadırlar, çox sağ olsunlar ki, heç vaxt bizi kəş qoymayıblar, bu əzizimizə də can sağlam razı eləyəm. Mən çox danışmaq istəmirəm. Mən keçən il oxumadım burada, çox kirayə elədilər məndən və bu dəfə də ağalı müəllimə zəng eləmişəm ki, ama mən belə də sərgi var ki, deyib oxuyacaqsan gəlmə, oxuyacaqsan gəlmə. İnşallah ki, oxuyun, dəyəri zədə verirsəniz, bizim də bir musiqi tövbəmiz olsun sizlərimizə. Çox sağ olun, təşəkkür. Çıxışlardan sonra Dövlət Qədim Musiqi Alətləri Ansamblı tədbir iştirakçılarına bir neçə musiqi nömrəsi ərmağan etdi. Çıxışlardan və musiqi nömrələrindən sonra iştirakçılar sərgi ilə tanış oldular. Vədud müəzzinin qızıyam. Yəni bilirsiniz, bu il artıq Bakıda atamın 4-cü fərdi sərgisi keçirilir və hər ildən fərqli olaraq bu il bir qədər janr və mövzu olaraq fərqliliklər var. Bu fərqliliklər yəni texnika, yağlı boyadan fərqli olaraq bu il biz akvarel əsərlərlə çıxış edirik. 120 akvarel əsər və 35-dən çox yağlı boya əsəri yəni ki, bu sərgidə nümayiş etdirilir. İskəndərova Aygün, rəssam və təşkilatçı. Biz Vədud müəllimi bir musiqiçi kimi daha öncələrdən tanıyırıq, gözəl bir insan kimi tanıyırıq, pedagog kimi tanıyırıq. Vədud müəllimi həm gözəl əsərləri var və bugün tam fərqli bir üslubda əsərlərini nümayiş etdirir Vədud müəllim. Onun rəngkarlığı işləri, onun tam fərqli yağlı boya ilə biz işlərini biz öncədən tanıyırdıq. Amma bugün
günlerim onun grafik üslubunda işlerinden tanış oldum, akvarel üzerinde işlerinden tanış oldum. Demek olar ki özünü şəxsən sərgisinə dəvət eləyəndə tam fərqli bir mənzərə ilə bugün rastlaşdıq. Həqiqətən gözəl rəssam, gözəl pedagog, gözəl ata, gözəl insan, vətəndə gözəl vətəndaş və Vədud müəllim bugünkü sərgisinə düşəndə ecazkar bir dünya düşdü və ona gələcək fəaliyyətində uğurlar arzulayırıq bir rəssam həmkarımız kimi. Ona ancaq gözəl ruh arzulayırıq, gözəl həyat arzulayırıq ki, belə gözəl rəssimlərlə biz də hər zaman tanış ola bilək. Elnura İskəndərova, Azərbaycan Rəssamlar İttifaqının özümü rəssam. Bir qədər möhtəşəm hisslərimiz var, çünki Vədud müəllimi çox yaxından tanıyırıq, özünün şəxsi dəvəti ilə buradayıq və onun qeyri-adi hissləri rəsm üzərində çox qeyri-adi orijinal işlərdir. Yəni ki, insanı özündən alır, belə deyək ki, əsil mənada öz yolu olan rəssamdır. Yəni ki, onun əsərlərinə baxdıqca insan qeyri-adi nostalji hisslərə qapılır. Sərgidə rəssamın 80-dən çox əsər təqdim olunur. Əsərlərin hamısı realizm üslubunda olsa da ayrı-ayrı janrları əhatə edir. İlk olaraq portretlər diqqəti cəlb edir. Bura o taylı, bu taylı Azərbaycanın tanınan şəxsiyyətlərinin portretləri daxildir. Onların arasında Cabbar Qaryağdıoğlunun, Habil Əliyevin, Vasif Adgözəlovun, Əlibaba Məmmədovun, Ömər Eldarov və başqalarının rəsimləri var. Sonra isə dəniz və kənd mənzərələri və naturmortlar göz oxşayır. Rəssam gerçəkliyi ustalıqla kətana köçürə və tamaşaçını öz cazibəsini sala bilir. Bu sərginin digər sərgilərlə fərqi o cəhətdəndir ki, bu sərgidə birinci dəfədir ki, mənim akvarel işlərim, yəni sulu boya əsərlərim də çıxıbdı üzə və deməli ki, burada təxminən bir 110 və yaxud 108 akvarel əsər var. Müxtəlif texnikalarda işlənmiş akvarel əsərlərdir və fərqlənən cəhəti, yəni demək olar ki, akvarel əsərlərin olmağıdır bu sərgidə. Gördüyünüz kimi müxtəlif mövzular var burada, amma məni maraqlandıran Bakı şəhərinin keçmişi və xüsusilə o zamanda, yəni köhnə Bakıda yaşayan insanlar ictimai baxımından mən çalışmışam ki, əsərlərin bir neçəsi yəni bu mövzunə əlaqədardır. Mən həm yangı deyərdim, həm də Allah Taala'nın verdiyi bir gözəlliyi görmə qabiliyyəti bir sənətkara verilir yəni bu. Və Allaha şükürlər olsun ki, mən çalışmışam, yəni o bəlkə insanların görmədiyi gözəlliklər və yaxud yanından elə belə keçdiyi gözəllikləri mən çalışmışam onları az da olsa göstərəm. Yəni belə bizim mühitimizdə, bizim təbiətimizdə, bizim insanların içində, bizim istimada yəni belə gözəlliklər var. Ancaq biraz diqqətli olmaq lazımdır ki, və onları görmək lazımdır. Mən indi dünyanın bir çox yerində sərgilərim olubdur və olacaq da, amma deməliyəm ki, Azərbaycanda olan, indi mənim indi bir neçəminci burada sərgimdir Azərbaycanda və Bakıda. Burada mən indi həm Cənub Azərbaycandan, həm Şimali Azərbaycan, yəni bunlar hamısı yəni Azərbaycanın dilbər güşə yerləridir, şəhərləridir, insanlarıdır, ziyalılarıdır. Yəni mən o mövzu cəhətindən yəni çətinlik çəkmirəm yəni. Yəni hamısını özümə aid bilirəm və bu mənim üçün çox maraqlıdır ki, yəni və insanlar da yaxşı ünsiyyət qura bilirlər. Yəni o çəkdiyi məsələlərlə tez ünsiyyət qata bilirlər yəni. Bildirək ki, Vədud müəzzin 1960-cı ildə Güney Azərbaycanın Ərdəbil şəhərində anadan olub. 1980-ci ildən peşəkar rəssamlıq fəaliyyətinə başlayıb. Rəsm və incəsənət kurslarında iştirak edib. Türkiyənin Memar Sinan Universitetini bitirib. Los Angeles, Paris, Kanada, İranın Təbriz, Urmiya, Rəşd, Əncəli və Ərdəbil şəhərlərində fərdi sərgilər təşkil edilib. Bir sıra beynəlxalq sərgilərin iştirakçısıdır. Rəssamın Bakıda ilk fərdi sərgisi 2002-ci ildə Milli İncəsənət Muzeyində keçirilib. 2014-cü ildə növbəti sərgisi muzey mərkəzində təşkil olunub. O, 2002-ci ildən Azərbaycan Rəssamlar İttifaqının fəxri üzvüdür. Xatırladaq ki, mayın 26-sına kimi təşkil olunacaq sərginin təşkilatçısı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Cənnət Bağı Şirkətlər Qrupu olub.